Vasili Talbovun dövründə yüksək vəzifələrdə işləmiş adamları e, mən kampaniyaçılığın əleyhinə olsam da, amma yəni elmi vicdanıma qoyub deyə bilərəm ki, o adamların hamısı cinayətkar idi. Yəni deyə bilməzdər ki, bu cinayətçi deyil. Hətta o fazi Ələsgərovdan qabaq işləmiş Əhməd Əhmədov adına bir daxili işlər naziri var. E, deməli bu adam milyonlarla pul yığıb e, adamlara işkəncə verib, əziyyət verib, pulu yığıb gəlib Bakıya. Sonra bu allalıblar ki, gəl filan qədər 10 milyon, 12 milyon, əb-əbə cadır pul gətirsən, vəzifə verərik. Pulun allablar vəzifə verməyiblər. Bu da hiştənib, bundan da söyüşüb, bu Seymur Talibovdan dəsin söyüşüb. Sonra allalıblar ki, gəl naxtana yaxşı başağ gələn kimi də aeroportda tutublar. İşdən azad olunandan 4 il sonra bunu tuturlar, həbsxanaya salırlar. İndi ilk baxışdan bu elə ilk baxışdan el, həqiqətən də bu əslində Vəsir Talibovun cinayət tərizdə, yəni bu işləri görmə cinayət. Amma o bir tərəfdən baxanda, axı bu Əhməd Əhmədov da sübtdən çıxmış ağ qaşıq deyil də. Bunu demək istəyirəm də. Yəni sən bu qədər pulu korrupsiyanı yığmısan, həmdə 1 qram ağlın da yoxdur. Sən bu Vəsir Talibovdan çıxardıqdan sonra təzədən 10 milyon, 12 milyon versə ki, mən nağsonda vəzifə qaylayım. Onda qaytarmadılar. Heç olmasa canım puldan şirin olmalı da. Bu Səməd Tayibovdan da söyüşdüm. Hələ bir gənələ bu şirin dillərinə Allahım Naxçıvana gəlirsənsə sənin bir vəzifə verəcək. Tut içəri salarlar da. Mən bu Əhməd Əhmədovla bağlı bir şey də deyim, çox maraqlı bir şey danışırdılar. O əvvəlki Naxçıvanın Milli Təhsil Şəhs Naziri Bələl Ələsgərov. Bəli Ələsgərov. Eldar Mahmudovun qadridi. Onu Vasib Talbov ona görə tutdu ki, Eldar Mahmudov burada hansı cinayətləri eləmişdisə, o Väl Ələsgərdə orada onu eləmişdi. Mağcıvanda eləmişdi. Vasib Talbov dinləmişdi, yazmışdı. Nə bilmən, Vasib Talbov da Eldar Mahmudov çıxardan ki, bu işləri də bilən kimi onu da tutdurdu, saldı da, amma onu həbsxanada alçaldırdı, alçaldırdı. Onun başına oynna gətirdilər. O vaxtı qəzetlərdə də yazırdı. Amma onun tarixə düşən bir şeyə qalıb Afatxan. O vaxtı Əhməd Əhmədov Daxili İşlər Naziri olanda deyib ki, "Əhməd. Bax sən məni bu alçaldılma alçaldırsan, bu işdə də işləcəyirsən, amma yadında saxla, sən nazirsən. Məni nazir alçaldır. Sən nazirsən də sən məni nazir olaraq alçaldırsan, amma səni serjantdan alçaldacaq." Yəni o, "Mən səni alçaldan nazirdim. Sən alçaldan serjantdarı olacaq." Doğrudur. Bu bəli Əskərovdan Əhməd Əhmədovun dialoqu olur. Bəli, türmədə Vəli Ələsgərov, doğrudan da elə oldu. Elə bil ki, Vəli Ələsgərov dedi ki, məndə oldu. İndi Əhməd Əhmədov 4 illik faslardan sonra, o ağlısız hərəkətlərindən sonra pul verməsindən, vəzifə üçün və təzə ilişməsindən sonra, və doğrudan da Vasib Təbəyovanı həbsxana, o cür alçaltdılar, başını oynatdırdılar, nə Allah işkəncə verdilər, nə gətirdilər. Yəni, Vəli Ələsgərovun yəni o sözü tarixə düşdü da. Amma indi Vəli Ələsgərov təsəvvür edin ki, İndi hər şeydə Vasif Talibov işdən qovulub. Hər şey güya indi Vəli Ələsöv, hər şey e, ağa qara kimin qələmə verib, bular nəsə qazanmaq istəyir. Bəs məni Vasif Talibov, ona görə tutdu ki. Bu tapşırdığı işləri mən eləmədim. Eldar Mahmudov belə gəlir, nağıl uydurur da, bir sən nağıl. Qardaş, nağıl özünə kimə aldatmaq istəyirsən, yəsam? Sən əgər Vasif Talibov ortada olsa da, olmasa da, sən onun nazı olmusan, xəttə kimi cinayətkarın içindəsən, cinayətlərin içindəsən. İkincisi də ki, sən indi kimə lazımsan? Göy Vasif Talibovun əmində yerin. Sən kimin üçün Vasif Talibovun əmində yerin? Vasif Talibov əstəfəullah. Göy insanlar göydəki Allahdan o qədər qorxmurdu ki, Vasif Talibovdan qorxurlar. Hələ Vasif Talibovun xofu indi də nəxson əhalisinin canından çıxmıyüb də. Göy Vəli Ərəskarov Naxçıvanla ən bir yaxşı maraqlı ifadəsi var, deyə düttülü gəlmək. Kimisə allatmar. İndi görə, vəla-ələsə düttülü gəlir ki, görə bu Vəsil Talbovla qarşı olub. O, nəv-i yerinə yetmir. Vəsil Talbov bunu tutdurub. Yalan bir şeydir. Yəni Vəsil Talbovun dövründə işləyən onun bütün kadrları da onunla bərabər cinayətkarıdır. Və bu cür cinayətkarlar olmasaydı Vəsil Talbov o cür irəliləyə bilməzdi. Və siz inanırsınızmı Vasif Talibovun qudası ilə bağlıda eyni addımlar, onlar da aqibəti keçmiş Daxili İşlər Naziri Əhməd Əhmədovun aqibəti kimi olsun, həbs olunsun. Vallah onların o qədər cinayəti var ki, istənilən bir şəkildə, yəni belə cinayətian yalandan iş qurmağa ehtiyac yoxdur da. Onların işi araşdırılsa Hamısı həbs elənmək üçün, həbs elənmək üçün kifayət qədər dəlillər sübutda tapmaq olar. Amma, amma o... Vasif Talbov hələ də azadlıqdadır və barəsində o qədər iddialar var ki, bəziləri doğrudur, bəziləri yanlışdır. Bunlar da var. Amma onun İran kəşviyatı ilə əlaqəsi, İran kəşviyatı ilə gizli sövdələşməsi, quma, ümumiyyətlə 30 tələbənin göndərilməsi, düzdür, 1992-ci il tarixi deyirlər. O vaxtlar Vasif Talbov heç hakimiyyətdə hə. deyildi. Amma yenə də yəqin eqlaclıqla bağlı araşdırmalıdır, hüquq qiyməti verilməlidir. Çünki dövlətçilik elə yox, alma işləri. Amma bütün bunlardan başqa, elə onu elə onlara qoyaq qıraq. Görünən dağa nə bələçi. Elə gözümüzün qabağında 3-10 kadri tutdular. O 144 milyon Maliyyə Naziri Arxitektura Komitəsi 212 sədiri, milyon hə? üstə 500 milyona yaxın korrupsiya faktoru çıxdı da. Yarım milyard. Bunu tutmaq üçün, vasitə təbəqə tutmaq üçün bundan böyük faq lazımdır. Yəni hələ bu İran kəşfiyyətində işdir. Plan-plan yəni axtarsan cinayət məcəlləsinin bütün maddələrlə vasitə təlbəyə iş vermək olar. Bu, Amma Azərbaycanda Naxçıvanda ayrı bir bayraq günü təsis edib onun ə, qərarı ə, ilə əl, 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 Azərbaycanda qırağa qoyadı. Naxdır, Naxdır hal-hazırda. Hansı faktlara görə bunu adamların tutublar? Yəni o adamların da bunu hamı biliriz. Allah da bilir. Erdəkilər hamı bilir ki, o adamlar o e, bədbaxt e, Rüstəmov Hicran idi, kim idi? Arxitektor və kim idi? Hicran Rüstəmovdur. 312 milyonu gə bu yeyib Vasib Talbovun xəbər olmub. Ya o maliyyə işçisi, ya da gömrük işçisi. Bunu yeyib bu Vasib Talbov belə bir şey olarmır. Hətta mən deyirəm ki, 1%-nı onlara vermə bi Vasib Talbov. 0,1%-nı verib onlara